23 Andrija Luković, 14 Hamidou Keita, 44 Dimitrios Chantakias, 70 İsa Cibrila, 26 Nemanja Nedeljković ve 6 Eldar Guliyev, baş meçi Reşat Sadıqov. Startı səsləndirir ve böylece 35. turun zirə ve sabah zirə görüşü başladı. Qonaq zirə futbolçuları ötürmə gəlir qapı qarşısına, başla zərbə olmadı ama son var, başla zərbə sadece olarak. Eldar topladı. Arağı məsələ Rəhim Sadıqova. Rəhim qapıya zərbə. Top olaraq Bəxtiyara dəydi sürət. Nazaltı və qapçı. Ötmə gəlir qapı qarşısına. İlk müdaxilə qonaqlardan. Növbəti müdaxilə çıxardılar. Leitiçin zərbəsi. Top qapıdan aralı keçir. Ötmə gəldi qapı qarşısına. Osman topla bilmədi. Qapçıya qarşı çobudluq var və həm Nemanja Nedeljković qarda necə baş verdi, bir daha baxırıq. Ötürmə anı, qapı qarşısında gələn top və burada Yusif İmanov çıxmışdı topu uzaqlaşdırmaq üçün. Amma rəqib futbolçu Nemanja Nedeljković ilə toqquşdu və hər ikisi zədələndi. Cənub Əyrəkəsində bölgün barizəsi gedir, ötürmə gəlir qapı qarşısına. Rəhim Sadıqovun zərbəsi var, amma top qapının üstündən aşır. Elə o bölümdən sonra, 9-10 dəqiqəli bölümdən sonra artıq müəyyən qədər vəziyyət dəyişdi və indi təhlükə var. Təhlükə var və amma zərbə endirmək mümkün olmur. Amin Seydiyev, Nedeljković top ikisi və Namiq Ələsgərov istiqamətdə ötürməyə boşluq var burada. Namiq Ələsgərov, Namiqdən ötürmə Mikes, Mikes zərbə endirdi. Yenə qapçı, yenə Mehdi Cənnətov. Sağ cinaha, Kaşuk istiqamətdə ötürmə yedir. Kaşuk, İsayev, Kaşuk. Yaxşı paslaşdılar. Kaşuk keçdi, qapıya zərbə. Top qapıdan aralı keçir. Eldar, Rəhim, Sərtan Taşqın. Sərtan Taşqın. Zirə hücumda Sərtan Taşqın topu özündə saxlayır. İndi ötürmə etdi. Lukovic qapıya baxır. Zərbə endirdi. Qarşı salandı zərbənin. Daha bir zərbə var qeyri deyik Qacağacıldan. Hələlik zirə cərimə zərbəsi yerinə yetirəcək. Rəhim Sadıqov ötürmə gəlir qapı qarşısına. Keita geri. İsmet kapıya bakır. Kapıya zerbe. Rəhim Sadıqov. Rəhim Sadıqov ve kapı ve penaltı olacak mı? Yok, oyundan kenar vəziyyət var. Oyundan kenar vəziyyət. Top ayaktan çıkan məqam. Rəhim Sadıqov burada oyundan kenar vəziyyətdeydim. Orada Tellur sanki bir qədər ilişmişdi. Düz Rəhim zərbəsinin karşısını kapçı aldı. Seydiyev, Keita, Keita'nın zərbəsi və Yusif İmanov topu qaytarır. Yaranması gözlənilendi bəlkə də. Qismət Alayev, Qismətdən ötürmə Keita istiqamətinə. Sabah da boşluqlar verir, Zirə də boşluq verir. Keita topladı, Keita zərbə mövqeyi axtarır. Endirdi zərbəsini qeyri dəqiq. Mikels. Mikels, Mikels, ötürmə, kimsə var mı? Qapıya zərbə, boş qapıdan çıxardılar topu. Qismət Alayev topu boş qapıdan çıxardı. Bir daha baxıq, hepsinin təkrarına fikir verin. Bax, qapıya zərbə, top xətti keç. Dərhal da irəli vurur, bir şansı var mı sabahın? Kaşuk burada təkdi. Qismət qapçı ilə oynayır. Diqqətlər hakimdə və bu da İnqilab Məmmədovun final qırma tamaşaçılar beləliklə. Sabah və Zirə komandalarının oyunu 0-0 hesabı ilə başa çatdı.